Hüseyin, sen de sen soyuq olub. Daha doğrusu. Çünkü burada banka izi var belə. Baxım, de, belə dur. Belə koyuyorlar ya bankanı. Bura vururlar. Yok, ben bilirim, əziz tamaşaçılar. Bu Zaur'un növbəti atakasıdır. Çünkü Zaur köhnə partizanlardandır. Ve ben elə başa düşürüm ki... Hüseyin, yaxşı belə deyim. Qabalar saçı arxaya darıyırdı. Hələ o uzunluğu imkan verirdi. İndi uzunluğu imkan vermirdi. Ay, bax, indi Hüseyin de əsəli. Biraz az qalıb, darıxma. Ne olacak? Tamaşaçılara ne təqdim edəcəksən? İntizarda təqdim edəcəm, saxlamaq istəyirsən? Yani ne olacak? Təzə ne olacak? Nəsə, təzə, təzə inşallah Aynur'la olan duetimizin klipi çıxacaq. Ve eyni vaxta mən klip təqdimat vasitəsilə, yani təqdimat olandan sonra çıxacaq. Ve eyni vaxta artık mən tamaşaçıların ixtiyarına bırakacağım öz yeni albomumu. Ama hələ fikirləşirəm ki, o albomun adını nə qoyum? Ya sus qoyum. Sus. Sus. Ya sus. Yani danışma, sus. Elə o yaxşı yaraşır sənə. Çünkü çok danışırsın. Yox, ona görə yox. Yani yaşaya bilirsənsə, yaşaya bilmirsənsə, yaşama. Yaşaya bilmirsənsə, yaşaya bilən kimi danışma. Sus. Eğer bacarmırsansa danışmağa, sus. Mən bir saatte danışsam, ama mənim heç bir danışığımda qüsur görmürsən. İstər məntiqi nöqteyi nəzərdən, istər cümlələrin ardıcılığı. Mənim hələ ki yüzümü qaratmayıb. Çünki mən belə yaxşı niyə danışıram? Çünki sənin kimi gözəl insanlar, sənin kimi yaxşı aparıcılar, gözəl bir şərait yaradanda ürəkdən də sözlər düzgün gəlir. Amma belə deyim ki, o 12 mahnıdan ibarət olacaq və inşallah o mahnılar, o 12 mahnıdan biri mütləqdir ki, yəni bu Dado ilə duetimiz olacaq, Dado qardaşımızla. Dado, bilirsən, mən onunla bugün həm deyirəm ki, həyatda dostam, qardaşım, həm də sənətdə. Mən onunla həyatda dost qardaş olsaydım, yəni bax, kamera arxasında görsən də nə qədər dostlarımız gəliblər mənim. Hətta vəkilim gəlib, Fuad müəllim. İzləyir məni. Vəkilin də var. Mənim, mən sənət adamıyım. Sabah mənə qarşı mənim heç nəyim yoxdur. Mənim vəkilim elə sənin vəkilindir də, fərqi nədir? Sənin cibim mənim cibim. Yox, mənim ürəyim sənin ürəyin. Sən amma cibin özüvə qismət olsun. Gəl belə eləyək. Belə də mənə qalsın. Bir dəqiqə kamera çəkir. Şəhəm, bu dəqiqə cibində nə qədər pul olar sənin? Mənim cibimdə hal-hazırda. Hal-hazırda. Üstümdə, yəni mən bilirsən ki, sürücü motor 30 manat bayağı sigaret alanı qalıqdır. Var, artıq cibində pul. Artıq deyəndə mənim həmişə olub, kifayət qədər olmayıb. Necə? Həmişə mənim cibində pul olub, sadəcə kifayət qədər pulum olmayıb üstündə. Çox olmayıb deyir. Yəni deyirəm, nəsə inkişaf var, qazanç belə, oxuyursunuz, toya gedirsiniz. Bu deyib gülürük, mehribançılıq əlaməti bir yana. Sənin məni təqdim etməyin tamaşaçılara, mənim o bilirsən, ruzi də verə bilər, ruzimi kəsə də bilər. Mən kəsənlərdən deyiləm. Bax da, indi elə ki, ruzi gəlsin. Mən istəyirəm ki, ruzin bol olsun. Sağ ol. Başından açsın. Mən sən mənim xətrimi istəyirsən. Yerdən də Aynur yıxsın. Çünki sən mənim... Sən mənim... Yox, Aynur yıxsa verməyəcəm mənə. Amma sən bizim evə gələndə mən gördüm sənin müsbətlərini ki, digər insanların müsbətindən həqiqətən uşaqlar. Doğrudan, mən Zaurda elə bir şeylə gördüm ki, yəni hər adamda görmədim onu. Çox sağ ol. Yox, sağ ol xatirinə deyil, bu komplimentdir, bu ürəkdən gələn fikirdir, sözlərdir. Yəni ona görə sağ ol, görürsən ki, mən açığın deyim, çox 95% verilişlərdə bildirməsəm də mən agresiv olurum. Ki birdən bu nəsə, birdən ştota nito. Amma görürsən mən necə ürək, yəni, çünki həqiqətən sən saf insansan, sən qanacaqlısan, sən mərifətli olansan. Çox sağ ol. Ona görə də mən... Keçək qonaqları, birdən qonaqlarla söhbət eləyək. Ziyan gözləmirəm və inanmıram ki, sən mənim ruhumu kəsəsin. Yox, Allah eləməz. Biz elə insanlardan deyilik. Hörmətli tamaşaçılar, o sponsorlarımızın, yəni Həyat Mebel, Jalə, Sirab, Aura Saray və Femina Xəzləri Qaleriyasının baş sponsorluğu ilə Ayzaur proqramının daha bir sonuna gəlib çatdıq. Hüseynin qonaqlarına dərin təşəkkürümüzü bildiririk. Hüseyn, yekun nə olsun? Sənə də təşəkkürümü bildirirəm. Minnətdarım, sağ olsun qonaqlarım. Odur ki, mən inanıram ki, mənim qəlbimdə hər bir kəs qaldığı kimi inanıram ki, hər kəsin qəlbində kim qalacaq, Dado? Dərya qalacaq. Odur ki, gəlsin, dərya qalacaq. Çək. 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 Çək.
Yaşayır devran ışın, devran da devreleyip kurtaracak. Yeni hayatın sonu olacak. Ne kadar hayat güzeldir, bomba gibi. Kızlar dostlar, o da bomba gibi. Bir gün yumacaksan gözlerini, göreceksen ki dostun da kalmayacak. Kiminin sonu ya da kiminin evveli, yer küresidir herkesin menzili. Yer küresi durmadan fırlanır, yer küresi bir günde fırlamayacak. Bak hele budur bu hayatın meksedi, yani hamı bilir ki bu dünya değil ebedi. Herkes öz yükünü aparacak ama bu dünyada kim feryat alacak? Dostum düşün bir anlık, evveli de cavanlık. Eğer işitirsen sözümü kesme, herden kulağ as üreni sesine, gör üreyin sana neler danışacak. Bir gün var idi bir gün yok, bir gün az idi bir gün çok. Ömür boyu kazandığı milyonlar, bir gün o milyonların da sende kalmayacak. Sen, ben, yani biz, yani bu dünyaya biz konak gelmişik sözsüz. Her an doludur bu hayatta sürpriz, kim neyi kazanıp ona o da kalacak. Verseden ki güldür eşkin dermanı, yani herkes olup özgürünün bağbanı. Güllerde saralıp solacak ama bu dünyada kim her yıl kalacak. Dostum düşün bir anlık, ebedi de canlı. Gençler bir gün kocalacak. Her ikisinde oynatırsan gol. Biri milli biri bayağı. Her ikisinde kalkar adamın ayağı. Biri şef biri boss. Biri Rambo biri komandos. Neyse ikisine de biri goz. Bir gün var ya da bir gün olmayacak. Bilmek isteyirsen her şeyi düzgün. Aç gör neyi gösterirse illi düzgün.